22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bu ölkədə erməniləri saatlarla sərhəddə saxlayırlar, ələ salırlar. Söhbət Balqaristandan gedir. Ermənistandan Balqaristana gedən turistlər son vaxtlar vaxtaşırı Balqaristan sərhədçilərinin kobud münasibətindən şikayətlənirlər. Bu barədə HETK-YEM məlumat yayıb. Bildirilir ki, erməni turistlər havalimanında saatlarla gözləməyə məcbur edilir. Onlara lağ edilir, bir çoxlarının ölkəyə girişi tamamilə qadağan edilir. Turistlərdən biri Aram Mınatsakanyan nəşrə bildirib ki, o Balqaristan səfirliyində Şengen vizası alıb və avqustun 7-sində dostu ilə birlikdə Sofiyaya uçub. Sofiya havalimanında sərhədçilər pasportlarına möhür vurmaqdan imtina edib. Onları ayrıca otağa aparıblar. 3 saat orada saxlayıblar, bundan sonra ölkəyə buraxılmayıblar. Aramın sözlərinə görə sənədlərində hər şey qaydasında olub. Heç bir qanun pozuntusu olmayıb. Balqaristanın paytaxtında növbəti reislə Ermənistana yola salınmazdan əvvəl onları 4 gün havasız kamerada qeyri-insani şəraitdə saxlayıblar. David Baqdasaryan və həyat yoldaşı da oxşar vəziyyətə düşüblər. Onlar özlərinin və daha 60 nəfərin hava limanında bir neçə saat saxlanıldığını bildiriblər. Onlara hədə qorxu gəlinib, istehza edilib. Balqaristan vasitəsilə başqa ölkəyə getməmək barədə iltizam imzalamaları tələb olunub. Nəticədə David, həyat yoldaşı və 2 uşaqlı başqa bir sərnişinin girişinə icazə verilməyib. Bundan sonra onlar da bir müddət təcridxanada qalmalı olublar. Bu cür videoların davamı üçün kanalımıza abunə olmağı unutmayın. Fikir və iradlarınızı rəy bölməsinə yaza bilərsiniz. Sağlıqla qalın.